Əgər Qərb müttəfiqləri Kiyevə layiq olduğu dəstək versələr, Ukraynalılar müharibədə qalib gələ və ədalətli sülhə nail ola bilərlər. Bunu Böyük Britaniyanın Xarici İşlər Naziri David Cameron bildirib. O qeyd edib ki, beynəlxalq münasibətlərdə belə təhlükəli bir zamanda yaxın ittifaqlar önəmlidir. Eyni zamanda siyasətçi xatırladıb ki, Ukrayna silahlı qüvvələri Rusiya Qara Dəniz donanmasının 25%-ni batırıb və 350 mindən çox Rus işğalçısını məhv edib. Onların nəyə ehtiyacı olduğunu bilirik. Biz bilirik ki, onların hava hücumundan müdafiəyə ehtiyacı var. Bilirik ki, onlara sursat lazımdır. Çexiyadan sursatların çatdırılması üçün gözəl təşəbbüs var. Biz bilirik ki, onların NATO müttəfiqlərinin dəstəyinə və NATO sammitində yaxşı nəticəyə ehtiyacı var. David Cameron vurğulayıb.